üzerinimize etkiyen problemli ve problemsizler vaxtınız xeyir. Hayat keşmekeşlidir. Sadece hərə öz öhdəsinə düşen ömür payını bir cür yaşayarak gəlib keçir. Sözümüzün canı var. Hələlik isə günün xəbərlərinə yaxın olmaq üçün gəlin əvvəlcə anonslara nəzər salaq. 15 ildir mənzilində tək yaşayan 77 yaşlı kişinin meydi 7 gün evdə qaldı. Qonşular binanı bürüyən İDEM Fövqəladə Hallar Nazirliyinin əməkdaşlarını çağırdı. 38 ildir ki, dünyanın dört bir tərəfini gəzən dənizçi 4 ildir ki, 4 divara məhkumdur. Onun dərdinin dərmanı nədir? Özəl qəbristanlığın salınması bizə nə verəcək? Qeyri-qanuni ödənişləri aradan qaldıracaq ya qəbristanlıqlarla bağlı müəyyən standartların tətbiq olunmasını təmin edəcək? Bakıda gəlinlə bəy yarmarkada cütlüyə kitab hədiyə olundu. İç xəbərə baxırsınız Kəmalə Əli İskəndər qızının təqdimatında. 77 yaşlı aqsaqqalı yaxınları nədənsə unudub və yaxınlarının, əzizlərinin missiyasını qonşuları üzərinə götürüb. Aqsaqqalın döyülən qapıya hay vermədiyini görüncə bir müddət səbr etsələr də sonda binanı bürüyən xoşa gəlməzi onların konkret addımlar atmasına səbəb olub və aşkar etdikləri də heç ürək açan olmayıb. Bugün günorta saatlerinde paytaxtın Xətai rayonu, Gənca prospekti, bina 10, mənzil 51-də naməlum kişi meydi tapılıb. Qonşular deyir ki, o mənzilindən bir həftədir ki, çölə çıxmırmış. Üstəgəl binanı bürüyən dəhşətli iyi qonşuları təşvişə salıb. Mənzilin qapısını dəfələrlə döyüblər. Amma evdə yaşayan şəxsdən heç bir reaksiya olmadığından qonşular Fövqəladə Hallar Nazirliyinin xüsusi riskli xilas etmə xidmətinə məlumat veriblər. Qapının qıfılını qırıb mənzilə daxil olan xilas edicilər orada 77 yaşlı kişinin stulda oturaq vəziyyətdə meydinə rast gəliblər. İyi otağı bürüdüyündən otaqda çəkiliş etmək demək olar ki mümkünsüz idi. Əraziyə rayon polis idarəsinin əməkdaşları və ekspert qrupunun üzvləri dəvət olunmuşdu. İlkin ehtimala görə meydin üzərində hər hansı bir zorakılıq faktlarına rast gəlinməyib. Daha sonra cəsəd mənzil istismar sahəsinin əməkdaşları tərəfindən evdən çıxardıldı. Ərazi üzrə fəaliyyət göstərən 118 saylı mənzil istismar sahəsinin rəisi Hüseyin Vəliyevin dediyinə görə, Aqsaqqal bu evdə 1981-ci ildən yaşayıb. Mənzil də məhz onun, yəni 1937-ci il təvəllüdlü Əlbala Qasımovun adınadır. Ondan əlaqədar Fövqəladə Hallar Nazirliyinə xəbərdarlıq elədik, gəldilər qapını açdılar və meydi çıxartdıq. Meydi çıxartdıq, lazım yerə təhvil verdik. İndi hal-hazırda evin sanspes tərəfindən təmizlənməsi olacaqdır. Daha sonra meyit ətraflı müayinə olunması üçün ekspertiziya aparıldı. Faktla bağlı araşdırmalara başlanılıb. 1937-ci il təvəllüdlü Əlbala Qasımovun ölüm səbəblərinə araşdırmalardan sonra aydınlıq gətiriləcək. Allah rəhmət eləsin, yəqin 77 yaşlı aqsaqqal qohum əqrabasının bastırıldığı qəbristanlıqda uyuyacaq, amma birazdan vəziyyət fərqli ola bilər, məhz bu qəbristanlıqlar məsələsi ilə. Bilirsiniz ki, bəzən insanların, məzarlıqların baxımsızlığından insanlar şikayət edir və yaxud ölən insanın bastırılması üçün üst tutduğu qəbristanlıqda yer yoxluğu və ya yerin baha qiymətə onlara deyilməsi ilə üzləşirlər. Bu problemlər olmasın deyə çıxış yolu tapılıb, özəl qəbristanlıqların yaradılması təklif olunur. Amma daha ətraflı əməkdaşımız Vəfa Təyyar qızı danışacaq. Yaxın gələcəkdə özəl qəbristanlıqlara da rast gəlsəniz, heç də təəccüblənməyin, çünki ölkədə özəl və bələdiyyə qəbristanlıqlarının yaradılması təklif olunur. Xüsusilə şəhər yerlərindəki qəbristanlıqlarda yaşanan yer çatışmazlığı və oradakı torpaq sahələrinin qeyri-qanuni olaraq baha qiymətə satılması bu məsələni gündəmə gətirib. Mütəxəssislərin fikrincə, özəl məzarlıqların yaradılması həm qeyri-qanuni ödənişləri aradan qaldıracaq, həm də qəbristanlıqlarla bağlı müəyyən standartların tətbiq olunmasına yardım edəcək. Nəyini soruşduğumuz paytaxt sakinlərinin bu təklifə münasibəti isə bir mənalı deyil. Əksinə, özəl qəbristanlıqların daha yüksək məbləğə vətəndaşlara xidmət göstərəcək qənaətindədirlər. Münasibətim pisdir. Nəyə görə bax? Elə şey olmaz. Bu, çünki orada bahalaşma gedəcək, cəmatdan çoxlu pul alacaqlar, ondan sonra bu tarixə sığmayan bir şeydir. Qəbristanlıq ömür boyu həməşə imum olub. Qəbristanlığı da özəlləşdirərlər.
sonra pulla satsın. Valla özleri bilirler. Her öz meydana ne zat verirsen, kıymet verirse koy versin. Digər bir təklifə görə bələdiyyələr fondlarında olan torpaqdan qəbristanlıq kimi istifadə edə bilərlər. Çünki onlara hazırki qanunvericilikdə qəbristanlıq yarada bilməsi üçün xüsusi bir qadağa yoxdur. Ona görə də bələdiyyələr istəsələr mərasim evləri tikərək dəfn xidmətlərini də təşkil edə bilərlər. Əgər belə bir təklif qüvvəyə minərsə, vətəndaşlara digər dəfn xidmətləri də göstərilə bilər. Məsələn, qəbir daşlarının hazırlanması, qəbrin ətrafının təmizliyinə qulluq edilməsi, eləcə də onun ətrafında yaşıllıqların salınması. İrəli sürdüyü bu təklifi Milli Məclisin payız sessiyasında müzakirəyə çıxaracağını deyən Milli Məclisin Sosial Siyasət Komitəsinin sədri müavini Musa Quliyev bunun standart qəbirlərin olması məsələsini də tənzimləyə biləcəyini deyir. Yəni, daha qəbirsanlıqlarda ölülər qəbirlərinə görə bir-birindən fərqlənməyəcək. Qəbirlərin hamısının bir standartda hazırlanmaması, bəzən hətta qəbirsanlıqda belə muzeylərin dikilməsi, yaradılması, bahalı qəbir daşlarının heç nəyə gərək olmayan qəbir daşlarının hazırlanıb qoyulması həm bizim milli əxlaqımıza uyğun deyil, həm dini inanclarımıza uyğun deyil. Hesab edirəm ki, dəfn işi haqqında qanun qəbul olunmalıdır və bu qanunda dövlət və bələdiyyə qəbir sandıqları ilə yanaşı özəl qəbir sandıqların yaradılmasına da hüquqi əsaslar yaradılmalıdır. Millət vəkili hesab edir ki, özəl qəbir sandıqlar yaradılacağı təqdirdə müəyyən faiz insanlara güzəşt etmək, xüsusi kateqoriyası olan şəxslərə isə pulsuz xidmət göstərmək mümkündür. Çox yaxşı olar, nə də olmasa bəzilərinə güzəştə getmək olar. İntihar etmək istəyənlərə isə heç cür güzəşt edilməz. Belə ki, Bakıda daha bir şəxsin intihar cəhdinin qarşısı alınıb. Anespresin məlumatına görə bu barədə Qafqazın fonunu hadisə yerində olan əməkdaşı xəbər verib. Onun sözlərinə görə Hüseyin Cavid Parkının yaxınlığındakı hündür mərtəbəli binaya qalxan 45 yaşlı bir kişi özünü atmaq istəyib. Binada işləyən fəhlələrdən biri kişini xilas edib, həmin kişinin kimliyi və nə səbəbə intihar etmək istəməsi hələlik məlum deyil. Çox şükür, amma belə olmaya da bilərdi. Ona görə də həyata qəsd etmək problemlərin həlli demək deyil. Bunu unutmayın. Narkotik maddədən bacardıqca uzaq olmağı da. Bunu qulaq ardına vuran Xəzər rayonunda yaşayanlardan biri həyətyanı sahədə narkotik maddə əkib becərib. Beləcə günü günə də satırmış, amma bu gizli əməli çox çəkməyib polislər tərəfindən ifşa olunub. Xəzər rayon polis idarəsinin əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində narkotik vasitələrin qanunsuz dövrəsi ilə məşğul olmaqda şübhəli bilinən 29 yaşlı Yusif Səfərov yaxalanıb. Polislərin onun yaşadığı ünvana keçirdiyi baxış zamanı Səfərovun həyətyanı sahəsində narkotik vasitə olan marixuana becərdiyi ortaya çıxıb. Çıxdı, heç nə, biraz da təzə qurutmuşdum. Polis şöbəsindən gəldilər axtarmaya. Axtardılar, tapdılar. Öz əkindir, özüm əkindisi. Planı iş dəyişmişdim, amma yormuşdum da, yəni pamda xiyar yox. Planı iş dəyişmişdim. Saxlanan Yusif Səfərovun sözlərinə görə narkotik vasitəni öz istifadəsi üçün əkib. Amma Xəzər polisində başlanılan cinayət üçün istintaqı zamanı onun əsl məqsədi müəyyən ediləcək. İstənilən halda öz məqsədi üçün də əkib becərməyi artıq qanuna ziddir və ona görə də qanun qanundur. Deməli, o da qanun qarşısında cavab verməli olacaq. Elə qurumuş ağacların da vaxtında kəsilərək zərərsizləşdirilməsi bir qanuna uyğunluqdur. O isə pozulanda məlum məsələdir, bədbəxt hadisələr də qaçılmaz olur. Hələ bir balaca küləyin əsməsi də bu bədbəxt hadisələri daha da yaxınlaşdırır. Amma quruyan ağacların da kəsilməsi üçün bilirsiniz ki, Ekologiya və Təbii Sərvətlər Nazirliyindən rəy olmalı və yalnız bundan sonra yaşıllaşdırma idarəsinin əməkdaşları iş başına keçməlidir. Bütün bunları göz önünə alan Xətai rayonundakı məhəllələrdən birinin sakinləri də vaxtında həyətlərindəki təhlükə saçan ağaclara rəy alıb, onların kəsilməsini gözləyirlərmiş. Amma son günlər əsən külək onları narahat etdiyindən bizə müraciət etmişdilər. İç xəbərin problemə müdaxiləsi deyəsən yetərli olub. Təhlükə doğuran ağacların kəsilməməsindən şikayətlənən Xətai rayon Rövşən Əliyev küçəsi, bina 12/14 ünvanının sakinləri səbirsizliklə gözlədikləri günə qovuşdular. Şikayətçilərin əsas narazılığı qocaman ağacların yaratdığı real təhlükədən idi. Belə ki, son günlərdə baş vermiş külək nəticəsində ağacın uc hissəsi qırılaraq paltar üçün nəzərdə tutulmuş ipdən asılı qalmışdı. Həmçinin qaz xətti də qəzalı ağacın altında yerləşdiyindən təhlükəni iki qat artırırdı. Burada çoxlu körpə uşaqlar var. Ondan sonra cəmaatın maşınları
qonları durur burada. Burada bağça var. Bağçadan çoxlu uşaqlar çıxır. Ağaclar hamısı axır dövranını sürüb, qoca ağaclardır. Bir-bir gündə qırılır, bir ağır budağı düşür, cəmaatın maşınlarını xarab eləyir. Uşaqların neçə dəfə ayağına, başına düşüb. İç xəbər problemi işıqlandırandan sonra məsələ öz həllini tapdı. Belə ki, Bakı Yer İcra Hakimiyyətinin Yaşıllaşdırma İdarəsinin əməkdaşları hadisə yerinə gələrək rəy verilmiş 3 ədəd qovaq ağacını göstərişə uyğun olaraq zərərsizləşdirdilər. Vətəndaşların verdiyi ərizə əsasən Ekoloji Təbii Sərvətlər Nazirliyinin verdiyi sənət əsasında bir ağac dibindən kəsilmək, 3 ağacın budanması məsləhət verilmişdi və həmin işi biz icra edirik. Bundan əlavə həyətdəki bağçanın qarşısındakı böyük ağacın budanması işi də görüldü. Çünki bağçadakı uşaqların həyatı üçün böyük təhlükə yaranmışdı. Bina sakinləri gözünüz aydın. Bədbəxt hadisə baş verməmiş, məsələ öz həllini tapdı. Gözünüz aydın, artıq təhlükəli anlar arxada qaldı. Şəki Zaqatala bölgəsində yaşayanlar da problemlərinin arxada qalacağına ümid edirlər. Ən azı bugün Ekologiya və Təbii Sərvətlər Naziri Hüseyn Bağırov və tabeli qurumların işçiləri ilə görüşdən sonra. Ekologiya və Təbii Sərvətlər Naziri Hüseyn Bağırovun Şəki Zaqatala bölgəsində keçirdiyi görüşdə sakinlərin müraciətlərinin əksəriyyəti su ilə bağlı yaranan problemlər idi. Zon üzrə Qəbələ rayonundan olan şikayətçilərin daha çoxluq təşkil etdiyi qəbulda rayonun müxtəlif kəndlərindən olan sakinlərin əksəriyyəti yaşadıqları ərazilərə təbii qazın verilməməsi səbəbli meşələrin kütləvi şəkildə qırılmasından narahat idilər. Meşələrin qırılmasının yol verilməz olduğunu deyən nazirin içli material üçün ağaç kəsilməsi ilə bağlı müraciət edən sakinə cavabı da çox sərt oldu. Meşə bəyi də gəlib orada çöp qırmağa. İçməli su çatışmazlığı ilə də bağlı sakinlərin şikayəti var idi. 4000-ə qədər ağaç böyütmüşəm. Bugünkü gündə mənə su vermirlər. Deyir ki, su çatışmır. Get özünə təzə artistan qaz. Mən də təzə artistan qazmağa imkanım yoxdur, ona vəsaitim yoxdur. Nazir sakinlərin qaldırdığı su problemini havaların quraq keçməsi ilə əlaqələndirdi və bu barədə aidiyyatı qurumlara əvvəlcədən məlumat verildiyini dedi. Hətta rayon mərkəzlərində çayların sahilləri ən gözəl, təmiz yer olmaq əvəzində tullantıların yığıldığı yer olur. Bizim nazirliyimiz bundan çox ağır, kəskin mübarizə aparır. Ola bilər hər yedişi ötəsindən gəlməyək, amma bu mübarizə aparılır. Cərimələr tədbiq olunur. Qəbulda 60-a yaxın sakinin müraciətlərinə baxıldı. İşiniz avand olsun, elə mavi yanacaqdan istifadə edənlər də borcunuz inşallah ki olmasın. Əks təqdirdə sizi ürək açan xəbər gözləmir. Belə ki, Azərqaz İstehsalat Birliyinin mətbuat xidmətinin məlumatına görə mavi yanacaq işlədən, ancaq borcları yaranan abonentlərə son xəbərdarlıq edilib. Qazın dəyəri tam ödənilmirsə, qaydalara müvafiq olaraq Azərqaz İstehsalat Birliyinə hüquq verilir ki, abonentin qaz təchizatını dayandırsın və bu kimi problemlərin hələ də təəssüf ki, mövcud olduğunu nəzərə alaraq Azərqaz İstehsalat Birliyi bugün kütləvi informasiya vasitələrində bütün abonentlərə müraciət edib və biz xahiş edirik ki, abonentlər qazdan istifadəyə görə yaranmış debitor borclarını ayın sonuna dək tam ödəsinlər. Əgər ayın sonuna dək qazdan istifadəyə görə yaranmış borclar tam şəkildə ödənməyəcəksə, o zaman hər bir borclu abonentin qaz təchizatı iyulun 1-dən etibarən qeyd şərtsiz və fərqli qaydada dayandırılacaqdır. Odur ki, borcunuz varsa mütləq ödəyin ki, yemək bişirən və ya çay dəmləyən zaman işiniz yarıda qalmasın. Çünki son xəbərdarlıqdan sonra güzəşt edilmir. Mavi yanacağın verilişi kəsilir. İsti havada isə uşaqlara bəzi güzəşlər edə bilərik. Məsələn, nəfəs boğacaq bir istidə uşaqların sərinlənmək üçün üst tutduqları fəvvarələrdə çimmələrini götürək. Onlar da isti ilə özlərinə məxsus mübarizə yolları tapıb da. Son günlər havaların xüsusilə isti keçməsi insanları dənizə getməyə vadar etsə də, paytaxtımızın bu balaca sakinləri daha asan və özlərinə yaxın çıxış yolunu tapıb. Belə ki, Nizami metro stansiyasının önündəki parkda fəvvarədə sərinləmək qərarına gəliblər. Biz də bu mənzərəni görər-görməz bir balaca müşahidə aparmaq qərarına gəldik. Az yaşlılar bir-birlə az qala üzgüçülük yarışına da girməyə çalışırdı. Kimisi kameramızı əl edir, kimisi isə özünü əməlli başlı üzgüçülük hovuzunda hiss edirdi. Maraqlısı budur ki, parkdan keçənlər də onları izləyirdi. Az sonra əlində 1 metr ağac olan dayı uşaqların keyfinə soğan doğradı. Az yaşlılar isə bu istəklərindən əl çəkmədi.
Düzdür, bəzi xarici ölkələrdə bu adi hal kimi qəbul edilsə də, bizdə hələ ki bu normal qarşılanmır, baxmayaraq ki vaxtilə Sovetlər dönəmində də uşaqlar bu yola əl atırlarmış. Amma yaxın bir neçə gündə uşaqlara sərinlənməyə ehtiyac qalmayacaq, elə böyüklərə də, çünki hava özü dəyişəcək, külək yenə əsib coşmaq istəyəcək. Bir neçə gün öncə paytaxtı cənginə alan güclü külək yenidən Bakıda əsməyə başlayacaq. Bu barədə paytaxt sakinlərini sinoptiklər xəbərdar edir. 28-29-a keçən gecədən başlayaraq Bakıda və Abşeron yarımadasında şimal-qərb küləyinin güclənəcəyi gözlənilir. 29-da axşam və 30-da şimal-qərb küləyinin bir qədər də güclü olacağı proqnozlaşdırılır. Havanın temperaturu artıq 30-da, yəni bu günlərlə müqayisədə tədricən 3-5 dərəcə aşağı inərək günorta saatlarında 30-da 24-29 dərəcə arasında dəyişəcək. Eləcə də 30-da gecə və səhər saatlarında bəzi yerlərdə yağış yağacağı da ehtimal olunur. Yağışla müşahidə olunan hava şəraitinin bölgələrə də şamil olunacağı istisna edilmir. 29-u və 30-da bölgələrdə də qərb və şimal qərb küləyi güclənəcək. Əsasən gecə və axşam saatlarında bəzi dağlıq və dağtay rayonlarda isə şimşək çaxacağı, yağış yağacağı da proqnozlaşdır. Havanın temperaturu mərkəz rayonlarında günorta saatlarında iyunun 30-da, yəni bu günlərlə müqayisədə tədricən 3-5 dərəcə aşağı inərək mərkəz rayonlarında 29-34, daha isə günorta saatlarında 19-24 dərəcəsi təşkil edəcək. Paytaxt çimərliyində də gözlənilən hava şəraiti dəniz suyunun temperaturuna təsir edəcək. Atmosfer təzyiqinin yüksəlməsi və güclü şimal-qərb küləyinin əsməsi isə əksər meteohəssas insanlar üçün əlverişli hesab olunmur. Bu cür hava şəraiti iyulun 1-nə qədər davam edəcək. Paytaxtda gözlənilən güclü külək səbəbindən isə Dövlət Bayraq Meydanı İdarəsi açıqlama yayıb. Havanın küləkli keçməsi səbəbindən dövlət bayrağını qorumaq məqsədi ilə ayın 28-dən onun endirilməsi qərarı alınıb. Bir də bayraq hava sabitləşəndən sonra hava qaldırılacaq. Hər halda ötən dəfə baş verənlərdən sonra bu mütləqdir. Verilişimizi isə qocaman bir dənizçinin problemi ilə davam etdirmək istəyirəm. 38 ildir ki, dünyanın dörd bir tərəfini gəzib bu dənizçi. Amma nə yazıq ki, son 4 ildə həyat üzünə gülmür. Məhz bu 4 rəqəmi deyəsən onu qara-baqara izləyir, belə ki, 4 divar qəhrəmanımızın həmdəmi olub. Onun dərdinin əlacı nədir? Əməkdaşımız Nurlan Rafiqoğlu məsələni xırdalamağa çalışacaq və dərdinə dərman tapa biləcəkmi? Süjeti izləyək. 4-cü ilə keçmir. Mən tək başıma bu xəstəyə baxmışam. Həm gedib çöldə işləmişəm, həm gəlib evdə xəstəyə baxıram. Bazar günlərdə bir gün xadmım olur, onu da gedirəm ev yığışdırıram. Paytaxtın Nərmanov rayonu Aşıq Molla Cümə küçəsi ev 11 mənzil 58-də yaşayan Nazilə Kərimovanın tək istəyi ömürcü yoldaşı Zakir Mahmudovun tezliklə ayağa durub gəzməsidir. O deyir ki, Zakir 38 ildir ki, dənizçiliklə məşğul olaraq dünyanın dörd bir tərəfini gəzib. Ancaq son 4 ildə isə otağın 4 divarına məhkum olub. Səbəb isə onun 4 il bundan əvvəl insult keçirməsi olub ki, bu da onun əmək qabiliyyətini itirməsinə gətirib çıxarıb. İndi isə Zakir bəy nə ayaq üstə dura bilir, nə də ki danışır. O hətta birinci qrup əlilli. Nazilə xanım deyir ki, o evdən işə gedən kimi həyat yoldaşı nəzarətsiz qalır. Bu da çox zaman onun üçün pis nəticələnir. Evdə köməksiz qaldığından hərəkət etmək istəyərkən xəsarətlər alır. Dənizçinin ayaqları demək olar ki yer tutmur. Ona görə də tək qalan zaman Zakir Mahmudovun gözləri daim yolda qalır ki, kimsə onun köməyinə gəlsin. Nazilə xanımın isə tək istəyi ona tezliklə yardım edilməsidir. Bununla bağlı o adiyyəti qurumlara da dəfələrlə müraciət edib. Hər yerə özüm qaçıram, hər yerə, heç bir yerdə. Hər müraciət edirəm, heç kəs mənə köməklə gəlir. Deyirəm, mən heç nə istəmirəm. Mən ancaq onu istəyirəm ki, bunu heç olmasa bir balaca doğusu ayağa durğusu. Biraz beynini sakitləşdirir. Ailənin demək olar ki, orta aylıq gəliri 300 manat olar ki, bu da dənizçinin dərmanlarının heç pulunu ödəmir. Problemlə əlaqədar Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyində olduq. Suallarımızı qurumun əllərinin sosial müdafiəsi siyasətinin şöbə müdürü Saday Abdullayev cavablandırmalı oldu. O bildirdi ki, sözgedən problemlə əlaqədar heç bir formada onlara müraciət edilməyib. Belə ki, vətəndaş həftənin 5 iş günü ərzində nazirliyə yazılı şəkildə müraciət etsin. Ona bu problemin həllində kömək göstərməyə çalışacaqlar. Qaldı ki, dənizçinin müayinə probleminə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi də ona müraciət etmiş əlillərin reabilitasiya müalicəsi ilə, sosial reabilitasiyası ilə müəyyən dərəcədə yox, bəlkə də tələb olunandan da yüksək dərəcədə məşğul olur. Bunlara nə aiddir?
Məlumat üçün sizə bildirmək istəyirəm ki, təkcə Azərbaycan Respublikasında fəaliyyət göstərən hal-hazırda 14 əlillərin bərpa mərkəzində ildə 10 minə yaxın əlil reabilitasiya müalicəsi alır. Bundan başqa, şöbə müdürü onu da əlavə etdi ki, Zakir Mahmudovun həyat yoldaşı Səhiyyə Nazirliyinə müraciət edib müvafiq rəyi əldə edərsə, dənizçiyə stasionar müalicə kursları da təyin edilə bilər. Deməli, Nazilə xanıma sadəcə Nazirliyə müraciət etmək qalır və inşallah qocaman dənizçiyə kömək edən tapılar. Və sonda Bakıda keçirilən kitab yarmarkasında maraqlı anlar yaşanıb. Gəlin və bəy toy libasında yarmarkaya qatılıblar. Aynəspresin Qanun Nəşriyyat Evinin Facebook səhifəsində istinadla verdiyi məlumata görə kitab yarmarkası ötən gün baş tutub. Yarmarka Silahlı Qüvvələr Günü münasibəti ilə Zabitlər Parkında təşkil edilib. Bu zaman parkda olan gəlin və bəy də yarmarka keçirilən əraziyə gəliblər. Nəşriyyat evinin rəhbəri Şahbaz Xudoğlu yeni ailə quran cütlüyə kitab bağışlayıb və Elif Şafaqın kitabı Eşq adlanıb. Xatırladaq ki, yarmarka saat 21:00-a qədər davam edib. Yarmarkada kitablar 20% indirimlə satılıb. Gözəl jestdir. Xoşbəxt olsunlar gənclər. Və sonda bir təşəkkür məktubunu nəzərinizə çatdırmaq istərdim. Tamaşaçılardan biri bizə ünvanlayıb bu məktubu. Səftərovlar ailəsi, daha dəqiq Səftərovlar ailəsi yazır ki, məktubda mənzil probleminin vaxtında dəqiq və qərəzsiz telekanalda işıqlandırdığınıza görə başda ANS telekanalının rəhbərliyi olmaqla iç xəbər verilişinin bütün heyətinə öz xüsusi təşəkkürümüzü bildiririk və biz də Səftərovlar ailəsinə təşəkkürümüzü bildiririk ki, belə bizə qarşı diqqətçildilər. Hər halda bizim istəyimiz onların istəyinə üst-üstə düşüb, problemləri həll olunub və bu əsasdır. Belə bugünlük iç xəbərdə bu qədər. Birazdan Düzbucaq efirdə olacaq. Mütləq izləyin. Bunun üçün ANS-ə baxmaqda davam edin. İmkan olsa görüşərik.